Her vaktiniz xeyir olsun əziz dinləyicilər. Bugün Oyan Ruhum Oyan sizinlədir və bugün söhbət açacağım mövzu Beynəlxalq Krişna Şüuru Cəmiyyətinin Ümumdünya Təşkilatının banisi və açaryası Bhaktivedanta Swami haqqında olacaq. Bhaktivedanta Swami'nin doğum günüdür və 1896-cı ildə Bhaktivedanta Swami Kəlkütə şəhərində dünyaya gözünü açır və onun atası Krishna Bhakti və yaxud Tanrıya sevgi ənənəsinin davamçısı idi. O istəyirdi ki, onun oğlu da məhz bu ənənənin davamçısı olsun. Lakin Abay Çaran dünyaya gələndən sonra, bir neçə gündən sonra deməli, bütün qohumlar, qonşular toplaşırlar ona ad vermə mərasimindən qabaq. Onun deməli, astroloji proqnozu açılır və bu zaman astroloq heç vaxt gözləmədiyi, heç vaxt deməli, görmədiyi belə bir proqnozla rastlaşır ki, Abay Çaran 70 yaşına çatanda Hindistanı tərk edəcək və okeanı keçərək başqa bir ölkədə bərqərar olacaq və böyük Krishna Bhakti, Tanrıya sevgi elmini insanlığa çatdıracaq və çoxlu məbədlər açacaqdır. Bu, onun atası Guru Mohandi və anası üçün çox həmçinin çox heyrətamiz bir xəbər idi. Bu, onları çox sevindirdi. Və tədricən Abay Çaran böyüdükcə onun müəyyən keyfiyyətləri artıq üzə çıxırdı. Onun deməli, Tanrıya bağlılığı, onun atası ilə həmişə Tanrı haqqında Şirmad Bhagavatamdan söhbətləri dinləməsi və müzakirə etməsi onun həyatına sirayət edirdi və o bunu çox maraqla dinləyirdi. Abay Çaran de öz oğlunun gələcəkdə məhz bu elmi insanlığa çatdırmaq haqqında arzuları ilə yaşayırdı. Lakin buna baxmayaraq Abay Çaran üz istəyəm Guru Mohandi atasını nəzərdə tuturam və buna baxmayaraq Abay Çaran həmçinin deməli, adi bir insan, lakin böyüyüb məktəbə gedir. Sonradan Scottish, Kəlkütdə Scottish kollecində oxuyur, ingilis dilini öyrənir həmçinin. Və onun müəyyən keyfiyyətləri öz deməli, dostları arasında üzə çıxır. Sonradan deməli, Gandhi hərəkatı 1920-ci illərdə qüdrətlənirdi. O Gandhi hərəkatının üzvü kimi məhz Gandhinin deməli ölkədə Hindistan torpağında məhz ingilislərin azad olması, ingilislərin ölkəni tərk etməsi haqqında Gandhi hərəkatının üzvü kimi fəal olur. Lakin bütün bunlara baxmayaraq Abay Çaran qəlbində Tanrı sevgili bir insandır. O baş verənlərin arxasında həmçinin Tanrının əlini görməyə çalışırdı və 1922-ci ildə Abay Çaran artıq farmasevt kimi işləyirdi və o bir dəfə onun dostu onun yanına gəlir, deyir ki, Bhaktisiddhanta adında bir müqəddəs bir insan var, Kalkütədə yaşayır və yaxşı olar ki, biz gedək onunla görüşək. Abay Çaran bu fikirlə razılaşmır, hesab edir ki, o çoxlu belə müqəddəs insanlar görüb, o hesab eləmir ki, Bhaktisiddhanta ilə görüşmək onun həyatını bir başqa bir dəyişiklik eləyəcək. Lakin dostu onu inandırır ki, yox, Bhaktisiddhanta başqa insanlardan, başqa necələr, dindarlardan, ruhanilərdən fərqli olaraq başqa bir insandır və onunla hökmən görüşmək lazımdır. Və dostu onu gətirir Bhaktisiddhantanın aşramına, aradakı Bhaktisiddhanta Sarasvati öz deməli Bhaktisiddhanta Sarasvati onun deməli məbədində mühazirə verirdi. Burada artıq onun şəklini siz görə bilərsiniz. Sarı rəngdə şəkildə görünür. Bhaktisiddhanta elə ənənəyə uyğun olaraq onlar məbəd binasına daxil olurlar və Bhaktisiddhanta bu zaman
yüksek bir yerde yerleşmişti ve öz muhazeresini okuyordu. Ve bu zaman onlar öyle təzəcə daxil olmuşlar içeri. Bu zaman Baksitan da düz gözleriyle düz Abay Çağına bakır ve deyir, ey sen, sen ingilis dilini yaxşı bilirsən, mariflənmiş, təhsil almış bir insansan. Niyə görə bu Krishna Bhakti'ni, Tanrı sevgisini bütün ingilis dillərinin içinde yaymayasan? Bu Abay Çağran için büyük bir təəccüb doğurur. O gözləmədiyi halda onun boynuna büyük bir missiya koyur bu əlləşmiş ruhani şəxsiyyət. Bu zaman Abay Çağran deyir ki, hal-hazırda ölkəmiz çətin bir proses yaşayır. Bizi ingilislər bizim ölkəmizi zəbt ediblər. Biz onlardan azad olmayınca kim bizi Tanrı haqqında, elm haqqında dinləyəcək? Onda Baksitanta deyir ki, bu belədir, ancaq Tanrı sevgisini yaymaq, Tanrı sevgisi heç vaxt gözləmir. Onu həmişə yaymaq lazımdır. Bu hamı içindir. Və bundan çox ruhlanan Abay Çağran və bir müddət bu barədə dərindən düşünür və ruhani Baktisiddhanta Sarasvatini özünün ruhani ustadı seçir. Və bu haqda dərindən düşünərək sonradan növbəti 11 il ərzində Baktisiddhanta Sarasvati ilə bir neçə dəfə görüşlərdə olur və o görüşləri zamanı Baktisiddhanta şəxsən ona Bakti elminə aid olan kitabları İngiliz dilinə tərcümə eləmək, nəşr eləmək haqqında söhbət açır. Bu məxfi və intim söhbətlərdə Abay Çağran artıq o zaman evli idi, o təzə evlənmişdi Baksitantana görüşən zaman və bu son 11 il ərzində bir neçə dəfə görüşlərdə Abay Çağran başa düşür ki, həqiqətən ruhani ustadı onun boynuna böyük bir öhdəlik qoyub və bu barədə dərindən düşünməyə başlayırdı və ruhani ustadı 1937-ci ildə dünyasını əbədi məskənə dəyişəndə Bhaktivedanta Swami böyük məyusluq hissi keçirir. Xüsusilə ruhani ustadın onun boynuna qoyduğu bu öhdəlik haqqında daha dərindən düşünür və o evli idi, ailəsini saxlamalı idi, bir neçə övladı var idi. Bütün bunlarla paralel olaraq, bərabər olaraq Abay Çağran de 1944-cü ildə ilk jurnal nəşr edir və bu jurnal Back to Godhead və yaxud da Tanrıya qayıdış jurnalıdır, Tanrıya dönüş jurnalıdır ki, indinin özündə də Bhaktivedanta Swami'nin arıcılar tərəfindən hal-hazırda dünya miqyasında ingilis dilində tərcümə olunur, bəzi dillərə həmçinin tərcümə olunur. Və 44-cü ildə başlamış bu missiyasında o zaman 2-ci dünya müharibəsi idi. Və artıq insanlar müharibənin necələr törətdiyi işgəncələrdən, çətinliklərdən və aclıqdan istirab çəkirdilər və vaxtı Abay Çağran de o zaman qərara gəlir ki, bu jurnalı vasitəsilə həmişə insanları məhz Tanrıya dönüşə çağırır. İnsanların yeganə çıxış yolunun bu müharibələrdən, epidemiyalardan azad olmasının yeganə çıxış yolunun məhz Tanrıya dönüşdə gördüyünü açıqlayır. 1952-56-cı illər Bhaktivedanta Swami üçün çox dönüş bir rol oynayır və o qədim Hind ənənəsinə görə artıq ailə həyatını keçdikdən sonra Vanaprasqa, yəni sakit bir müqəddəs yerdə yaşayaraq öz ruhi praktikasını davam etmək fikrində idi. Bunun üçün tək başına hamısı bunu eləməli idi və o ailəsini övladına tapşırır, böyük övladına tapşırır və o ənənəyə sadiq qalaraq 1956-cı ildə o Vanaprasqa həyat tərzini qəbul edir və 1959-cu ildə onun ruhani ustadının şagirdlərindən biri məhz onu Sanyasa, tərki dünya həyat tərzini qəbul eləməyə və təbliğatını möhkəmləndirmək üçün, təbliğatını davam etdirmək üçün Sanyas olmağa çağırır və 59-cu ildə elə o Sanyas həyatını qəbul edir. Sanyas həyatı insan
bu maddi dünyanın maraqlarından qurtararaq, məhz ruhi həyatın insanlığa çatdırılması və özünün də ruhi həyat yaşaması deməkdir. Və belə halda ikən Bhaktivedanta Swami 1959-cu ildən 1965-ci ilə qədər fikirləşir ki, necəsə öz ruhani ustadının göstərişini, onun boynuna qoyduğu öhdəliyi yerinə yetirsin və bu elmi Bhagavad Gita, Shrimad Bhagavatam kimi elmi bəşəriyyətə ingilis dilində çatdıra bilsin. Və bu barda o artıq konkret fəaliyyət göstərir, məqalələr yazır, müxtəlif Hindistanın müxtəlif liderləri ilə görüşür, onlara nəşr etmiş olduğu Shrimad Bhagavatam hədiyə verir və o həmçinin Bhagavad Gita üzərində işləyir. Və 1965-ci ildə artıq bir neçə dəfə öz ruhani ustadının ona yuxusunda və yaxud müəyyən görmələr vasitəsilə ona verdiyi nəsihətlərində belə qərara gəlir ki, o artıq Hindistanı tərk eləməlidir. Artıq 70 il bundan qabaq astroloqun verdiyi proqnoz yerinə yetir. Çünki hər bir insan dünyaya gələndə artıq müəyyən proqnozlar var onun həyatında, gələcəyində. Lakin Abay Çağının və yaxud Bhaktivedanta Swami şəxsiyyətinin görmək istədiyi iş milyonların görə bilmədiyi bir iş idi. Və Bhaktivedanta Swami sadə bir sanyas həyatı yaşadığına görə heç bir işdə işləmir. Nəzir hesabına yaşayırdı və bunun üçün o çox işləyirdi, bu tez-tez o müqəddəs Vrindavan şəhərində Krişna nazil olduğu yerdə yaşayır və tez-tez Dehliyə gedirdi, onlar 200 kilometr olan bir məsafədir. Bəzən nəşr elədiyi Back to God jurnalını gəzən zaman, insanlara çatdıran zaman, bəzən ona maniyələr törədilir, onlar hesab edir, bəzi yerli əhali deyirdi ki, indi bunun vaxtı deyil, insanlar materializmə qarışıb, insanlara Allah eşqini yaymaq lazım deyil. Bəzən isə Bhaktivedanta Swami yaşının ötməsinə baxmayaraq, bu ağır işlədiyinə baxmayaraq, bəzən bunları çox da qəbul etmir, o öz missiyasını davam etmək, öz ruhani ustadını razı salmaq üçün öz missiyasını davam etdirmək planları ilə yaşayırdı. Nəhayət ki, 1965-ci ildə Bhaktivedanta Swami qərara gəlir ki, özünün iki ruhani ustadının, yəni görə bilmədiyi işi tamamilə üzərinə götürsün, özünün iki ruhani qardaşını üzr istəyirəm. Bhaktivedanta Sarasvati onun ruhani ustadı idi. Onun iki ruhani qardaşı İngiltərə, Britaniyaya getmişdilər və Almaniyaya getmişdilər. Orada bu elmi yaymağa çalışmışdılar. Lakin Bhaktivedanta Swami başqa bir yol seçir. O isə bilir ki, Amerika Birləşmiş Ştatlarına getmək lazımdır. Orada Amerika Birləşmiş Ştatları dünyanın ən aparıcı ölkəsidir. Əgər hərəkat Şri Chaitanya Mahaprabhunun Tanrıya sevgi hərəkatı əgər orada başlayarsa, oradan daha çox böyük vüsət ala bilər və bu qərarında necəyəllər qəti idi və bu zaman Jaladuta gəmi şirkətinin idarəçi rəhbəri, direktoru ona deməli, bir bilet verir, onun deməli, bu yük gəmisi idi. Ona icazə verir ki, bu yük gəmisində, Jaladuta yük gəmisində o deməli Amerika Birləşmiş Ştatlarına getsin. Bu bir aylıq bir yol idi, ona balaca bir otaq verirlər, öz yeməyini orada balaca bir şəraitdə hazırlamalı idi. Bütün bunlar Bhaktivedanta Swami'nin o başladığı növbəti bir mərhələnin başlanğıcı idi, növbəti gələcəkdə qazana biləcəyi böyük uğurun. Ruhi uğurun necələr başlanğıcı idi. Bu bir ay ərzində deməli, səyahət zamanı, dənizlə səyahət zamanı deməli, Kəlküttədən Boston şəhərinə və son nəticədə New Yorka gəlib çatmaq dövründə iki dəfə o deməli,
ürək çatışmazlığı keçirir. Yəni heart attack, ürək çatışmazlığı keçirir və bütün bunlara baxmayaraq Tanrının mərhəmətini o yenidən bərpa olunur. Bu dəniz xəstəliyi həmçinin orada keçirir. Dənizdə uzun müddətli dəniz səyahətinə görə və bundan sonra o gəlir Boston şəhərinə çatır. Boston şəhərindən New York'a getməli idi. Və kimsə soruşa bilər ki, axı necə oldu ki, o birdən-birə heç kimi tanımadan. Bəli, bir nəfər, onun dostu, Hindistanda olan bir dostu, onun oğlu, deməli, Pensilvaniya ştatında yaşayırdı. Onun xətti ilə, onun oğlunun xətti ilə, deməli, bir dəvətnamə alır Amerika Birləşmiş Ştatlarına getməyə. Bu zaman Bhaktivedanta da Swami'nin cibində cəmi cümlətanı 7 dolar pul var idi. O deməli başqa bir ölkəyə, başqa bir şəraitə, başqa bir deməli dünyanın başqa bir irəlidə getmiş, maddi cəhətdən irəlidə getmiş bir ölkəsinə gedirdi. Lakin onun cibində 7 dolar 40 rupi pul var idi o dövr üçün. Və bütün bunlara baxmayaraq o qəlbində Tanrıya sevgi inamı ilə və Tanrının müqəddəs adını insanlara çatdırmaq istəyi ilə o hər şeyə necələr dəf edərək, bütün o maniyələri, onun üzərində olan maddi çətinlikləri dəf edərək, nəhayət ki, Pensilvaniya ştatına gəlir və bir müddət, bir neçə ay, çox, çox uzun müddət olmasa da, həmin o Hindistan mənşəli olan bir gənc oğlanın ailəsi Amerikalı qızı idi. Həyat yoldaşı onların evində qalır. Və sözsüz ki, onun üçün təzə bir şərait idi, tamamilə başqa bir mədəniyyət, tamamilə başqa bir sivilizasiya idi. Və tədricən Bhaktivedanta Swami müəyyən insanlarla görüşür, müəyyən alimlərlə və onun üçün şərait yaradırlar ki, yerli deməli ziyalılarla görüşsün. Bir müddət bu görüşlər baş verir, lakin Bhaktivedanta Swami başa düşür ki, böyük bir hərəkatın başlanğıcı olsa da, lakin bu şəhər, balaca bir ştat, Pensilvaniya ştatında bu hərəkatı tamamilə genişlənmək çox asan olmayacaq. Yəni bu onun üçün, onun hərəkatı üçün balaca bir yerdir və sonda New York'a gedir. Və New York'da olduğu müddət ərzində gənc nəsillə ünsiyyətdə olur, bəzən küçədə gedən zaman, bəzən hər hansı bir yoga cəmiyyətində çıxışları zamanı gənc nəsil, yerli gənc nəsil onunla görüşür və onun gözəl keyfiyyətləri və təbiəti, onun insaniyyət təbiəti və möminliyi bu gənc nəsli cəlb edir və tədricən onun ətrafına toplaşırlar və ondan sonra deməli balaca bir onun üçün balaca bir deməli mağaza ölçülü bir şey, bir yer tuturlar və oranı məbədə çevirirlər. Və Bhaktivedanta Swami hər gün demək olar ki, burada toplaşanlar xüsusən hippilərdir. Hippilər maddi dünyanın maraqlarına imtina etmiş olsalar da, ruhi həyatı tapmadan, maddiyatın incə həzlərinə can atan, xüsusilə narkomaniya və yaxud cinsi əlaqə maraqları yaşayan gənclər idi. Onlar ümumiyyətlə onları başqa şey maraqlandırmırdı. Onları maraqlandırırdı maddiyyat, onları necələ bezdirib, onlar nəsə başqa bir şeylə məşğul olmalıdır. Lakin tapmaq istədikləri başqa bir şey nə olduğunu bilmirdilər. Bhaktivedanta Swami bu zaman New York'un bu Heydəşbəri küçəsində öz deməli 26-cı Avenue adresində, ünvanında öz məbədini açandan sonra və bunu xüsusilə bir neçə yaxın gələcək şagirdləri ona kömək edirlər. Onun deməli ünvanının deməli ödənilməsində kömək edirlər və bir müddət. Bu zaman Bhaktivedanta Swami hər həftə bir neçə dəfə bura gələn bəzi deməli insanlar üçün, gənc xüsusilə gənclər, qız və oğlanlar üçün mühazirlər oxuyur. Bəzən bazar günləri bazar günü təzə bir deməli mühazirdən sonra onları vegetarian yeməklərlə
doyuzdurur və özü şəxsən hazırlayır, yaşını 70-80-ə baxmayaraq, özü şəxsən bunları hazırlayır və onları qonaq edir, onlarla söhbət edir, onların gərgin bir həyatında, yaşamında onların deməli ruhi maraqlarının ödənilməsi üçün onlara məsləhət verir. Eyni zamanda paralel olaraq Bhaktivedanta Swami bu elmə maraqlı olan insanlarla, insanların onunla görüşməsinə şərait yaradır. Paralel olaraq Bhagavad Gita kitabı üzərində işləyir. Bhagavad Gita kitabı artıq dünyanın 75 dilindən çox dilinə tərcümə olunmuşdur və bir mərkəzi kitab, mərkəzi hərəkatın mərkəzi kitabı kimi o dövrdə nəşr olunanda bu 72-ci ildə baş verir. Lakin buna qədər Bhaktivedanta Swami Krishna kitabını nəşr eləyir. Xüsusilə Krishnanın ali tanrı şəxsiyyəti olduğunu təsdiqləyən Şrimad Bhagavatama əsaslanır və o kitabı 1969-cu ildə nəşr eləyir və ingilis dilində cəmiyyət içində yayılmasına şərait yaradır. Bhaktivedanta Swami'nin gördüyü işlər, gördüyü əməllər ruhi bir xarakter daşıyırdı. O, Hindistanın qədim bir elmini, insanlığın unutmuş olduğu bir elmini dünyaya gətirmişdi və bəşəriyyətə paylamağa çalışmışdı. Bhaktivedanta Swami 1969-cu ildə Londona səyahət edən zaman aeroportda onunla görüşən jurnalist ondan sual verir ki, siz axı niyə gəlmişsiniz, nə məqsədlə gəlmişsiniz Londona? O, belə bir maraqlı bir cavab vermişdi. O dedi ki, ingilislər 150 ildən çox bizim ölkə, Hindistanda olublar. Hindistanın bütün varını dövlətini, maddi varını dövlətini daşıyıb aparıblar, gətirirlər İngiltərəyə. Lakin onlar bir şeyi unuturlar. Onların unutduğu şey onun qədim ədəbiyyatı və elmidir. Və mən gəlmişəm indi bu elmi ingilislərə gətirmişəm, təmənnasalar gətirmişəm. Bu Bhaktivedanta Swami, böyük müqəddəs, 20-ci əsr müqəddəs Bhaktivedanta Swami ürəyi idi. O, məhz insanlığa, bəşərə bu elmi çatdırmaq üçün hər cür çətinliklərə qatlaşaraq məhz bunu dünyaya gətirmişdi. Və 1966-cı ildə Beynəlxalq Krişna Şüur Cəmiyyətini təsis edərək, onun deməli növbəti 4 ildə artıq 40-a yaxın mərkəzləri Avropada və Amerika Birləşmiş Ştatlarında yaranmışdı. O, dəfələrlə müxtəlif elm sahibləri ilə, siyasətçilərlə, din sahibləri ilə görüşmüş, çoxlu deməli otaq söhbətləri və ya həmçinin dəniz kənarı parkda gəzintilər zamanı çoxlu deməli söhbətləri deməli yazıya alınmış, audio yazıya alınmış, kitaba salınmış, kitablar şəklində buraxılmışdı. Bhaktivedanta Swami 20-ci əsrin bir müqəddəsi kimi o həyatın, insan həyatının bu dünyadan, insan həyatının bu dünyadakı maraqlarını ruhi maraqlara çevirməyə öyrətmişdir. O başa salmışdır ki, gördüyümüz bu bədən, bu dünyamızın, bu bədən bizim özümüz yox, bu bədəndə olan ruh bizim həqiqi özümüzdür. Və insan bu mahiyyəti dərk eləmədən həqiqətən qəlbən xoşbəxt ola bilməz. Və Bhaktivedanta Swami həyatının 12 ilini dünyanın 14 dəfə bu dünyanı səyahət etmiş, onun şagirdlə 5000-dən çox şagirdi olmuş və deməli 108 dünya miqyasında 108 məbəd açmışdır. Həmçinin firma təşkilatları, həmçinin 1972-ci ildə Bhaktivedanta Swami məhz Bhaktivedanta Bhutras kitab evini və onun kitablarının nəşr olunan kitab evini təsis etmiş və bu vaxta qədər demək olar ki, 700 milyondan çox Bhaktivedanta Swami kitabları dünya miqyasında müxtəlif dillərdə yayılmış və insanlığa çatdırılmışdır. Bildiyiniz kimi, Bakıda Beynəlxalq Krişna Şüur Cəmiyyəti həmçinin 1986-cı ildən qeydiyyatda 86-cı ildən qeyri-rəsmi və
90-cı ildən sonra rəsmi qeydiyyat alandan sonra Bhagavad Gita və digər kitablar, Bhaktivedanta Swami və digər kitablar Azərbaycan dilinə tərcümə edilmişdir və sevə-sevə onun ardıcılları tərəfindən oxunulmaqdadır və təbliğ olunmaqdadır. Bugün Bhaktivedanta Swami'nin doğum günüdür və o biz hər bir cəmiyyətin hər bir üzvü məhz bunu qəlbimizdə və yaxud cəmiyyət üzvləri içində qeyd edirik. Lakin koronavirus dövrü olduğuna görə bu insanların bir yerdə çox toplaşması icazə verilmədiyi üçün məbədlərdə və ona görə biz çalışırıq ki, bu və ya başqa yolla Bhaktivedanta Swami'nin gördüyü əməlləri və işləri, ruhi cəhdlərini qiymətləndirək və onu bu yolla necələrlər insanlığa çatdıraq və bugünkü video məhz buna həsr olunur. Çalışmışam ki, bu barədə az məlumatlı olanlar məhz 20-ci əsrin müqəddəsi olan Bhaktivedanta Swami'nin gördüyü əməllər haqqında, yazdığı kitablar haqqında məlumat almaq üçün bu kiçik videodan bəhrələnə bilsinlər. Minnətdaram dinlədiyinizə görə, Allah amanatında, Hare Krishna.